بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Birincisi, öz və dəyərli qardaşlarım, dəyərli müsəlmanlar, ilk öncə özümə, sonra sizin hər birinizə ucu və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı məsəd edirəm. Həqiqətən də Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allahın dərgahında, Allahdan ən çox qorxanınızdır. Allah Subhanahu wa Taala'dan qorxmaq, üzərimizdə olan əmrləri yerinə yetirməyi, nəyə ki bizlərə qadan edibsə, nədən ki çəkinməyi, uzaq durmağı əmr edibsə, o şeylərdən çəkinməklə, uzaq durmaqla bu sifəti qazanmaq olar. Və bilin ki, cənnəti qazanmaq üçün ən böyük və ən başlıca hər bir müsəlmanın o təqva sifətini, yəni Allahdan qorxmasıdır. Çünki Allah Taala mübarək kitabında Allahdan qorxan qullarını, müttəqiləri bir çox müjdələrlə müjdəli. Ən böyük vədi isə cənnət, necə ki Allah Taala buyurur ki, həqiqətən müttəqilər cənnətdədirlər. Və ilk öncə Rəbbimizə sonsuz sayda həm insanlar olsun ki, Allah Subhanahu wa Taala bizə belə bir fürsət verib, bu günə toplanırıq. Allahı, onun peyğəmbərini xatırlayırıq. Böyük bir nemətdir. Hər bir müsəlman bu nemətə görə Allaha həmd etməlidir, şükr etməlidir. Bu günləri biz gözəl bir şəkildə, əminamanlıq bir yerdə bu cürlə yığışaraq, bu cürlə toplanaraq Allahın ayətlərini, Peyğəmbər sallallahu aleyhi ve sellemin bizə olan sözlərini oxuyuruq rahat şəkildə. Bu, böyük bir nemətdir. Və ən böyük nemətdir ki, Allah Taala bizi İslam neməti ilə izzətləndirib. Bizləri ona təslim olan müsəlman qullarına edib. Yeryüzündə olan milyardlarla insanların içərisində Allah Taala məhz səni seçib, müsəlman edib, Allahın qarşısına əyilən, ona səcdə edən, gündəlik 5 dəfə Rəbbinə ibadət edən qullarına edib. Sən hər gün Rəbbinə həmid etsən, Rəbbinə hər gün şükür etsən, yenə də az olacaq. Çünki, baxın, yeryüzündə nə qədər batil dinlər, firqələr, məhzəblər var. Yəni, Allah Taala səni məhz o batil dinlərdən eləmir. Onların nümayəndələrindən eləmir. Məhz səni Allaha təslim olan qullarına edir. Və ən böyük nemət odur ki, qardaşlarım, Allah Taala bu İslam nemətinin içərisində bu qədər məhzəblərin, təriqətlərin olduğu bir halda Allah Taala səni Rəbbini çağıran, Rəbbinə sığınan, Rəbbindən istəyən qullarından edir. Tövhid əhli edib. Əhli sünnə və cəma, salih sələflərdən edib. Bu özü də xüsusi bir Allaha təşəkkür, şükür etməyə layiq olan bir nədir? Nemətdir ki, Allah Taala sənə bunu bəxş edib. Bu günləri sənin dilində Ya Allah, Ya Rəbbim, Allahumma deyə dualar edirsən. İnsanlar var ki, onların dillərində Allahdan başqa hər kəs var. Allah qorusun. Allahdan başqa hər kəs var onların dillərində. Sanki Allahı çağırmaq onlar üçün bu qədər çətinləşir. Baxırsan ki, müsəlmandır, namazı, ibadəti, həccə gedir, zəkat verir, oruç tutur. Amma baxırsan ki, insan nədir? Allahdan qeyrisini çağırır. Və yaxud da Allahdan qeyrilərini qurbanlar kəsirlər, pillər olsun, övliyaların qəbirləri olsun və s. kimi. Amma bu günləri sən Allaha həmd et ki, vallahi ki, sən Rəbbini çağırırsan. Sən qurban kəsəndə Rəbbinə kəsirsən. Sən nəzir deyəndə Rəbbinə nəzir deyirsən. İbadətlərində hər birini Allah Taala edirsən. And içdikdə Allaha and içirsən, Allahdan qeyrisinə yox. Bu, böyük bir nemətdir ki, hər bir müsəlman hər gün Allahın qarşısında səcdə edib, Allaha şükür etməlidir ki, Ya Rəbbi, sənə sonsuz sayda həmd sənalar olsun. İbrahim əleyhissalamın duasını yadınıza salın. Özü üçün, ailəsi üçün onların şirkə düşmələrindən, Allahdan qeyrisinə tapınmalarından Allaha dua edirdi. Ki, Ya Rabbi, məni, ailəmi sənə ibadət edənlərdən et. O İbrahim əleyhissalam isə ki, hansı ki, onun yaşadığı məkan, dövr bütünlüklə bütpərəstlər idi. Allahdan qeyrisinə ibadət edənlər idi. Özləri üçün daşdan heykəllər, bütlər, ilahlar düzəltmişdir və onlara ibadət edirdilər. Və o ibadəti də insanları təşviq edən qıraq adam deyil, İbrahim əleyhissalamın atası idi. Ey atacan, mənə elə bir şeylər verilib ki, sənə verilməyib. Allaha ibadət elə. Bu şeytanın yoludur. Çəkin bu yoldan.
Atası nə dedi? Bir də bu şeylərdən danırsan, səni cəzalandıracam. Və İbrahim əleyhissalam dedi ki, ey atacan, mən deyir, hər zaman sənin üçün dua eləyəcəm. Haqq yola qayıtmağın üçün. Çünki atası idi. Başqa qıraq adam deyildi. Ona görə də İbrahim əleyhissalam onlar tərəfindən nə etdi? Qövmü tərəfindən cəzalandırıldı. Onun üçün böyük bir tonqal qaladılar. Atdılar o tonqalın içində. Vallahi Tala onu xilas etdi. Dedi ki, əmr etdi ki, o tonqala sərin və salamat ol İbrahim üçün. Və o da İbrahim əleyhissalama heç bir şey etmir. Bu qədər imtihanlar, sınaqlara baxmayaraq İbrahim əleyhissalam yenə də atası üçün dua edir. Yenə də atası üçün dua edir. Onun nədir? Doğru yola yönəlmələri üçün. Bu günləri biz də yaxınlarımız üçün, əzizlərimiz üçün, qardaşımız üçün, bacımız üçün, atamız üçün, anamız üçün dualar etməliyik. Onların haqq yola gəlmələri üçün, doğru yola yönəlmələri üçün çalışmalıyıq. Mənim atam pirə gedir. Nə qədər demişəm, xeyri yoxdur. Üstə əl çəkdir. Yox, elə yox. Oturub izah eləməlisən. Ay ata, olmaz. Ay ata, o pirlərə gedmək olmaz. Allah Taala göndərdiyi peyğəmbərlərin məqsədi, qayəsi bu idi. Ki, gəlmişlər qövmlərinə, qövmləri daşlara, ağaclara, bütlərə ibadət edir. Ömər radiyallahu anh deyir ki, xəmirdən bütdə heykəllər düzəldirdi, çıxırdıq səfərə, ac olanda məcbur olaraq yiyirdik. Məcbur olaraq yiyirdik. Ha, bu necə bir ilah idi ki, mən acından öləndə sonra götürdüm, ona yedim. Bunu danışırdılar, İslamı qəbul edəndən sonra, o cahiliyyə həyatından qurtulandan sonra danışıb, yada salırdılar bu şeyləri. Yəni, bu şeyləri insanlara aşılamaq, insanlara örgətmək lazımdır. İnsanlara örgətmək lazımdır ki, tək Allaha yönəlsinlər. Din, Allah və Rasulun bizi örgətdiyi şəkildədir. Allah və Rasulu və sahabələr o dini necə yaşayıblarsa, özünə yaşamalısan. Sən əlavə dinə nəsə gətirə bilməzsən, dinlə nəsə özündən nəsə uydura bilməzsən, ortaya ata bilməzsən, bunların heç biri qəbul olunmayacaq. Hamısı rədd olunacaq. Hamısı vurulacaq sənin üzvə. Necə deyirsən ki, mən anamı sevirəm, aparıb ananı atırsan qozalar evinə. Bu anaya sevgidir. Sən səhərdən axşama kimi 20 dənə beyt şeir yaz ana haqqında. Sən anamı aparıb atmasansa qozalar evinə, o şeirin sənə heç bir faydası olmayacaq. Və sən deyirsən, mən Allahı sevirəm. Bütün günü pirlərdə, qəbirlərdə yatırsan. Dilində Allahdan başqa bütün imamların, övliyaların adları gəzir Allahdan başqa. Deyəndə də, dilə deyə bunlar filan dəstədəndilər. Yəni, bunlar filan kəslərdir. Bunlar qoymurlardı bizi. Nə edək? Allaha ibadət edir. Allahu Əkbər. Qəribədir. Qəribədir ki, Allah Rasulu xəbər verib ki, o zaman ki, hansı ki, insanlar çıxacaqlar ki, haqq insanlara batil kimi görür. Batil isə haqq olaraq göstəriləcək. Yalan insanlara doğru kimi göstəriləcək. Doğru isə yalancı kimi göstəriləcək. Qiyamətin əlamətləri damsın. Lakin bizim üzərimizə düşən dəvət etməkdir. Necə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem əmisi Əbu Talibi dəvət edirdi. Ölüm anında belə onun yanına gəldi. Ey əmi, lə iləh illallah de. Ey əmi, lə iləh illallah de, qiyamət günü sənə şəfaətçi olacaq. Bir dənə kəlmə, lə iləh illallah kəlməsi. Əmisi ömrü boyu Allahdan qeyrisinə ibadət edən birisi olub. Daşlar, ağaclar, bütlər ibadət edən idi. Həzrət Əlinin atası, Əbu Talib. Ölüm anında idi. Allah Rasulü gəldi, dedi ki, əmi, dinən lə iləhə illallah və səlam, mən sənə kömək eləyəcəm orada, sənə şəfaətçilik edəcəm. Yanında olan o müşriklər baxdılar ona, dedilər ki, neynəmək istəyirsən, ata-babaların yolundan dönürsün, necə ki, indi bizimkilər. Ayşə, atamız, babamız belə eləyiblər, filan şey eləyiblər, sənə nə oldu birdən-birə deyişdin? Ay ana, ay ata, ata-babalarımız səhv olublarsa, mən neynəyim, mən də onların dayıcan getməliyə. Onlar gəyib quyuya atıblar özlərini, mən də gəyib özümü quyuya atmalıyam. Bəs Rəbbim, bəs mənim Rəbbimin əmrləri. Və Əbu Talib baxdı onlara, nə etdi, onlar razı saldı. Əbu Cəhəli və onun dəstəsini. Lakin buna baxmayaraq, yenə də Allah Rasulü oradan çıxandan sonra dedi ki, onun üçün dua edəcəm. Lakin Allah Təala ayə nəsil nazil etdi ki, yəni, Allah Peyğəmbərinə yaraşmaz. Hətta yaxınları belə olsa, qohumu belə olsa, əzizi belə olsa, Allahdan onlar üçün nədir? Bağışlanma diləmək. Artıq nədir? Öləndən sonra artıq hər bir şey bitir. Hətta buna baxmayaraq, Allah Rasulü onun cəzasının yüngülləşməsi üçün cəhənnəmin alt təbəqəsindən dua etdim, deyir, onu cəhənnəmin üst təbəqəsindən qaldırsınlar. Hətta bunu da belə Allah Rasulü etdi. Yəni, görün, lə iləhə illallah kəlməsinin nə boyda əzəməti var, qardaşlarım.
Ona görə də deyilir Allah Rəsulü sallallahu əleyhi və səlləm ən gözəl zikr nədir? Lə iləhə illallah. Ən gözəl dua elhamdülillah. Lə iləhə illallah elhamdülillah. Musa əleyhissalam deyir ki, ya Rabbi, mənə elə bir kəlmə öyrət ki, o kəlməni sənin qullarından, yəni başqa, sənin qullarından heç kəs bilməsin, heç kəs deməsin də. Bir dənə mənə öyrət, yeni bir şey olsun. Deyir dinən lə iləhə illallah. Deyir, ya Rabbi, axı bütün qulların deyir lə iləhə illallah. Deyir ey Musa, əgər bu kəlməni tərəzinin bir gözünə, 7 qat göy, 7 qat yer, onların arasında nə varsa məndən başqa hamısını tərəzinin bir gözünə qoysalar, o lə iləhə illallah ağır gələcək. Kəlmənin əzəmətini biz bunu deyirik lə iləhə illallah. Biz elə bir ki, nə bilim, yüngül bir kəlmə deyirik. Adi bir söz deyirik, bu adi bir söz deyirik, bu əzəmətli bir kəlmədir. Bunun dəyəri var, bunun ağırlığı var. Ona görə Allah Taala buyurdu ki, tərəzin bir gözünə qoysan, uçurdacaq o şeyləri. 7 qat göy, onun arasında nə varsa. Təsəvvür edə bilirsiniz. Lə iləhə illallah kəlməsi. Onların hər çünki sən 7 qat göy, 7 qat yer, o dünya ilə Allahın qarşısına gəlsən, lə iləhə illallahın olmasa, o dünya ilə bir yerdə qeyb atılacaqsan cəhənnəmə. Amma bunların heç biri olmasa, bir dənə lə iləhə illallah olsa girəcəksən cənnət. Allahu əkbər. Ona görə də bunun fəziləti, dəyəri. Ona görə də qiyamət günü o insan gətiriləcək, hansı ki, bu dünyada varı, dövləti, pulu, hər bir şey olub, keyf, damaq içində yazıb, bir dəfə salacaqlar cəhənnəmə, çıxaracaqlar cəhənnəmə, deyəcəklər ki, nə gördüm bu dünyada? Deyəcək, vallahi ki, heç bir şey görmədim. Hansı burnumdan gəldi? Gətirəcəklər əzab, əziyyət, çətinlik, sınaq, imtihan, müsibətlər içərisində yaşayan birisini bir dəfə cənnətə salacaqlar, çıxaracaqlar, deyəcəklər, bu dünyada qəm, kədər, qüssə, gördüncə, yox, hamısı yaddan çıxdı. Hamısı yaddan çıxdı bir dəfə Allah Taalanın o nemətlərini gördüyü zaman insan. Və yaxud da Allahın əzabını Allah qorusun insan gördüyü zaman. Hər şey yaddan çıxacaq. Çünki insan gözü doymur. Vəzifə dalı, pul dalıcan qaçmaq, var dövlət dalıcan qaçmaq. Sanki acı gözdür. Ona görə də Allah Rəsulü buyurur ki, insanın gözünü ancaq torpaq doydu. O öləndə qoyurlar sağ cinsdə bir dənə bir oğuz torpaq qoyurlar üzünə ya. Niyə qoyurlar üzünə? Yəni, doydun da, bəsdir da. Yedin, ged. Allahu əkbər. Göz doymur da. Allah Rəsulu buyurur ki, iki nə şey var ki, insanlar o şey üçün hərisdirlər. Həris, doymayacaq. Bir var dövlətdir, bir də sağlamlıqdır, ömür, uzun ömür yaşamaq. Adəmi də iblis oynan Allahdır cənnətdə. Dedi, bu ağacdan yisən, sənə əbədi bir həyat, yəni ölməməzliyi, bir də əbəd tükənməz var dövlət veriləcək. Onun görə bugün insanlar da onun üçün çalışırlar, yarışırlar. O var dövlət, bir də sağlamlıq. Amma Allah subhanahu taala qiyamət günü insanı gətirəcək, bir dəfə cəhənnəmə salacaq, hamısı yaddan çıxıb gedəcək. İnsanlar unudurlar hər bir şeyi. Elə bilirlər ki, sanki hər şey bu dünyadadır, bu dünya ilə nə tutub gedəcəm, yox. Allah subhanahu taalanın əmrindədir, xeyir, bərəkət, xoşbəxtçilik. Allahın əmrlərinə tabi olmaqdır. Allahın əmrləri ilə yaşamaqdır. Hər şey ondadır, qardaşlar. Ondan başqa heç bir şeydir deyil. Dünya insanı aldadır. Məni də, sizi də. Gəlir insanın qəlbinə girir. Fikirləşirsən, ay da filan kəsdə var. Məndə niyə yoxdur axı? Məndə bir dənə çalışardım, alardım. Müxtəlif yollardır. And ol Allaha ki, Allah subhanahu taalanın ruzi qapları istənilən bir insana istənilən bir vaxtda da gələ bilər. 50 yaşına kimi azından ölən insan, 50 yaşında Allah Taala ona elə qapılar açıb ki, hər şey yaddan çıxardı bu. Var, dövlət başından gəlib çıxıb, dökülüb. İnsanlar olub ki, quldur həyatı sürüblər, qorxularından heç kəs gəlib olan yanlarından keçmir. Fudeyl ibn İyad kimi sahabı, tabiin. Hamı qorxurdu, bilirdilər ki, Fudeyl ibn İyad quldurdu, dəstəsi ilə orada karavanla kim keçəcək, soyacaq. Amma Allah Subhanahu Taala elə bir vaxt ona hidayət verir ki, insan ən gözəl tabiində, 7 böyük tabiindən birisi olur. Ona görə də Allah subhanahu taala istədiyini istədiyi vaxt ucaldır. Sadəcə insan nankordur. Yəni, insan elə bir düşünür ki, tez-tez əldə edeyim hər bir şey, tez gəlsin hər bir şey. Yox, o tez heç şey gəlməyəcək. İmtihan, sınaqlar, çətinliklər olacaq həmişə. Allah subhanahu taala sınayır. Siz elə zənn etməyin ki, Allah taala buyurur ki, iman gətirin, üzünüzü məşriqə, məğribə tərəf çevirməklə biz sizdən əl çəkəcəyik, sizi imtihan etməyəcəyik, sorğu-sual etməyəcəyik. Xeyr, Allah taala daima imtihanlar, sınaqlar göndərəcək.
Allah təala yoxlayır, süzgəcdən keçirdir insanları, yalançıları, doğruları, sadiqləri. Allah subhanahu təala ayırd edir. Allah təala ayırd edir. Və Allah subhanahu təala da insanın zahirinə baxmır ki, bu 10 minlik kostyum giyinib gəlib və yaxud da 100 minlik maşından düşdü və yaxud da 100 minlik evdə yaşayır. İnsanın qəlbinə baxır Allah subhanahu təala. Biz zahirə baxırıq. Falan kəs 10 minlik kostyum giyinib gəldi və yaxud da 100 minlik maşından düşdü. Biz ona baxıb dəyər veririk. Amma Allah təala insanın qəlbinə, içinə baxır, dəyər verir. Kim onun içində nə var? İçi də 100 minlik idi, 10 minlik kostyum kimi idi. Yoxsa yox, içi yox, içi baxır ki, heç nədir? Boşdur. Səmimi deyil Rəbbi ilə. İçində ayrı şey, zahirdə isə ayrı şey gəzdirir. Və Allah subhanahu təala da ona dəyər verir, ona qiymət verir. Ona görə də içinizi Rəbbinizlə həmişə düzəldir, həmişə islah etməyə çalışın qəlbinizi. Nə qədər içiniz Allah ilə səmimi olacaqsa, nə qədər içinizdə olanlar zahirdə də eyni şey olacaqsa, Allah təala ucalacaq səni. Allah təala səni yüksəldəcək, Allah təala səni həmişə insanlar içərisində hörmətli eləyəcək. İrəli çəkəcək səni Rəbbin. Və Allah subhanahu təala, yəni hər bir şey Allahın mülküdür də qardaşlarım. Bütün bu dünya, kainat içində olan nə varsa, hər bir şey Allahın mülküdür. Allah təala onu istədiyinə verir. İstədiyinə verirsə Allah təala, deməli Allahın da səndən istədiyi Allahın əmrlərini yerinə yetirmək, Allahın buyurduqları ilə yaşamaq. Yaşayırsansa Allahın əmrləri ilə, Allahın buyurduğu ilə, Allah subhanahu təala da səni aparır irəli. Allah təala səni ucaldır, yüksəldir. Allah həmd olsun. Ona görə də həmişə çalışın ki, Rəbbinizlə sadiq olun, Rəbbinizlə doğru olun. O insan tək qalanda, Rəbbi ilə tək qalanda, Rəbbinin qarşısında əyiləndə, səcdə edəndə, gözlərindən yaş gələndə, içində olanları Allah subhanahu təalaya bildirir hamısı. Və insan səmimidirsə, ixlaslıdırsa, Allah təala ona hər şey verəcək, onu ucaldacaq həmişə. Allah təala onu da qoruyacaq. Allah həmd olsun. Bu önəmlidir, qardaşlar. Bunu heç vaxt yaddan çıxarmayın. Yəni, insan mütləqdir ki, Rəbbi ilə səmimi olmalıdır hər bir zaman. Bu günləri qısa bir şəkildə istəyirəm bir məsələyə toxunum və bu ilə də inşallah mövzumuzu bitirək. Allah subhanahu təalanın, bilirsiniz ki, yəni Allah həmd olsun ki, qardaşlarım, insanlar tövhiddən uzaqlaşdıqca, yəni mütləq onu görə biz həmişə deyirik ki, əqidə məsələlərini öyrənin, tövhid məsələlərini öyrənin, nə ki, tövhidə ziddir, tövhidi xələl gətirir, o şirkin növləridir, şirk nədir, bunlar hamısını öyrənib, hamısını bilmək lazımdır. Çünki Allah Rasulü bizə xəbər verib ki, qiyamətə yaxın mənim ümmətim şirkə qeyib qovuşacaq təzdən. O bütlər ki, hansı ki, İbrahim əleyhissalamın yanında, vaxtında var idi. O, var, Allah razı olsun, var. O heykəllər, o bütlər ki, Allah Rasulunun zamanında var idi, Latdı, Uzzadı. Onların hamısını Allah Rasulü deyir ki, təzədən qiyamətə yaxın insanlar olacaq ki, qazıb çıxaracaqlar onları. Və təzədən deyir, insanlar qeyib qoşulacaqlar, Allaha şəriklər qoşacaqlar. Ona görə də sənin o şirkə düşməməyin üçün, tövhidi yaşamağın üçün sən mütləqərə öyrənəsən, şirkin növlərini biləsən, tövhidi biləsən, nə ki, tövhidə zərər gətirir, xələl gətirir, bunları biləsən. Baxın, gündə bir məhzəb, gündə bir təriqət, gündə bir yol çıxır. Sən əgər əz əqidəvi bilməsən, doğru düzgün əqidəni öyrənməsən, Quran və sünnədən, sən azacaqsan, o təriqətlərin içərisində birinə qeyib düşəcəksən, mütləqdir. Xavaric olan müsəlmanlar necə qeyib xavaric olur? Bizim içərisimizdə idilər, namaza gəlirdilər, meçiddə qeyirdilər, namaz qılırdılar, oruçdular, hara getdilər, çıxdılar, yoxa çıxdılar onlar. Çünki əqidələrini, mənhəzlərini doğru düzgün şəkildə öyrənmədiklərinə görə, oxumadıqlarına görə bu günlər yoxdurlar hamısı, azıb gediblər hamısı. Niyə görə azıblar? Çünki doğru düzgün nədir? İstiqamət götürməyiblər. Ona görə də sən əqidəni öyrəndikdə doğru əqidəni, Allah və Rasulun bizə öyrətdiyi etiqadı. Sən artıq batil etiqadları hamısını biləcəksən, onların düz danışdığını, səhv danışdığını dərhal ayırd edəcəksən. Allah həmd olsun ki, kitablar da var. Yəni, açırsan o kitabları özün üçün qeyd eləyə-elə dəftərlərdə, bloknotda qeyd apara-apara, hamısını qeydlər aparırsan, yazırsan özün üçün. Və hər il sən bu kitabları oxumalısın, əqidəni, tövhidi oxumalısan. Sənin stolüstü kitabların olmalıdır bunlar. Sən əqidəni, tövhidi bilməlisən. Bilməlisən ki, batil firqələrdən
necə özü ayırd edə bilərsən, onların şübhəsinə, onların vəsvəsələrinə düşməyəsən. Nə qədər müsəlmanlar oldu, azdılar, getdilər hamısı. Ona görə də o Həzrət Əlinin zamanında o xavaricilər çıxanda dedilər ki, sən Allahın hökmü ilə hökm vermirsən. Təsəvvür edin, görün insanlar hansı azğın dərəcəyə gəlir çatırlar ki, necə beyinləri yolub ki, Həzrət Əliyə deyirlər ki, sən Allahın hökmü ilə hökm vermirsən, Həzrət Əliyə. Cənnətdə müjdələnmiş birisinə, 10 nəfərdən birinə, Peyğəmbər sallallahu əleyhi və səlləmin yeznəsinə, qızının ərinə deyirlər ki, sən Allahın hökmü ilə hökm vermirsən. Yəni, təsəvvür edirsən, nə həddə gəlib çatır insanı. Onu öldürən, öldürən. Onun axırıncı söz verirlər ki, sən axırıncı nə demək? Deyir ki, Allah Taala mənə yenə də bu dünyaya qayıtarsaydı, mən deyir, yenə də onu öldürərdim. Həzrət Əlini. Yenə də deyir, vurardım onu qılıncına. Yəni, təsəvvür edin ki, hansı həddə gəlib çatmışdı insanlar. Bakır meçidinə o qumbaranı atan kimlər idi, qardaşlarım? Namaz vaxtı. Nə tez bunları yadımızdan çıxardırıq? Neçə dənə qardaşımız dünyasını dəyişir. Nə qədər müsəlmanlar yaralandı orada. Gör, nə qədər bunun ağlı beyni yuyulub ki. Yəni, beyin yerinə başqa şeydir də bu insanda. Bu gedir meçidə, insanlar namaz qıldıqları yerdə. İşdən yorğun gələn, nə bilim, evindən çıxıb ki, tək gedim orada Allah üçün 2 rükət, 3 rükət namaz qılın, salamı qazanın. Gir, ora bomba atır, partladır onu. Yəni, görün, bunun içində nə qədər nifrət var, nə qədər kim var. Ya, bu elə belə deyil ki. Ona görə sən örgənməlisən öz əqidəni, öz mənhəcini, doğru yolu. Bunları örgənəndən sonra, qardaşlarım, Allah həmd olsun ki, sən artıq batil yolları da biləcəksən. Get-gedə o batil məsələlər, batil təriqətlər daha da çox olacaq. Daha da çox çıxacaq. Yəni, hər dəfə o şübhələrə düşməyəsən deyənə, yəni, elm əhli, alimlərimiz bizə tövsiyə edir ki, bu tövhiddir, əqidədir, məsələləri hamısı öyrənmək lazım. Bir dəfə də oxuyursan, yadında saxlayırsan, qutarı gedir, hər il təkrarlayırsan onları və salam. Ona görə də önəmlidir ki, bu məsələləri nə edəsiniz? Daima təkrarlayarsınız, daima öyrənərsiniz, qardaşlarım. Vallahi ki, yoxsa, yəni, o dilə sonraki peşmançılıq insana fayda vermək. Doğrudan da sonraki peşmançılıq insan nədir? Aylanda artıq gec olur. Hansısa bir cərəyanın, hansısa bir təriqətin içindəsən. Allahu əkbər. O kanalımızda yeni bir video var, qoymuşuq bu günləri buraxmışam. Təsəvvür edin ki, bu Türkiyədə Rifai təriqə, Əhməd Ər-Rifai olub Bağdadda. Onun təriqətindən olan insan cəmaata danışır ki, deyir ki, İsrail Qazzada deyir, bir dənə körpə uşaq əlində deyir, daşı tanka atır, tank deyir, parça-parça olur. Özü nəyin atır? Demir, ha, bismillah. Deyir, eydir, Abdülqadir Ceylanı, sən adınla deyir, atıram. Təsəvvür edir. Deyir, övliyalarımız deyir, Qazzada deyir, 300 min insana deyir, tədavi görür, deyir. Əli qana deyir, saqqalı deyir, qana bulaşmış bizimdir o Abdülqadir Ceylanı deyir, orada deyir, müsəlmanlara kömək görür. Nə təfəkkürdür, nə ağılda insanlardır bunlar. Hamısı Allahdan, Peyğəmbərdən uzaq düşməyin nəticəsidir, qardaşlar. Buna qulaq asanlar var, buna inananlar var, bu təriqəti gedənlər var bunun, bunun davamçıları var. Baxırsan ki, cavan-cavan uşaqlardır. Hamızın beyinlərini görün, nəyələrini görün, nağıllarla. Allahu Əkbar. Yəni, onu görə, yəni biz insanlara deməyimiz odur ki, Allaha və Peyğəmbərinə qayıtmalı. Allah və Rasul nə deyibsə, onu öyrənmək, onu yaşamaq, onu öyrənmək lazımdır. Xeyir, bərəkət, xoşbəxtçilik, hamısı ondadır. İnsanların bizim, ona görə mən həmişə deyirəm ki, yəni Allah həm dedin ki, Allah Taala sizin dilinizə yalnız Allahın zikrini qoyub. Başqa bir dilinizdə başqa şeylər çağırmırsınız. Təsəvvür elə, yəni bunu deyəndə də sənə pis baxırlar. Deyirlər ki, Osman, nə danışırsan sən? Sən geri mütləq övliyaları, imamları çağırasan. Necə imamları, övliyaları çağırarsan? Allahı çağırmaq lazımdır. Deməli, qardaşlarım, Allah Subhanahu wa Taala'nın Əl-Uluv ucalıq sifəti var. Allah Taala'nın səmada olmasıdır. Yəni Quran-ı Kərimdə Allah Taala bir neçə ayətdə, yəni Allah Taala'nın bu üç ismi var. Hansı ki, bu üç isim Allah Taala'nın zatı ilə uluv, yəni uca olmasına dəlalətdir. Bunlardan Əl-Ali ismidir. Bunlar hamısı Quran ayətləri ilə Əl-Ələ və bir də Mütəalidir. Bunlar hamısı Allah Taalanın isimləridir. Əl-Əli, Əl-Ələ, bir də Mütəali. Bunlar hamısı
Allah Taala'nın ucalığına dəlalətdir. Və Əhlüsünnə və Cəma etiqad edir ki, Allah Taala'nın sifətləri həm sifətləri uluvdur, ucadır və həmsə Allah Taala zatı ilə ucadır. Həm sifətləri ilə ucadır Allah Taala, həmçinin də zatı ilə. Ona görə deyilir ki, ərşin üzərində olmasına baxmayaraq, bütün yaratdıqları üzərində uca, onlardan ayrı olmasına baxmayaraq, onları görən, onların hansı halda olduqlarını bilən, hər şeyi elmi ilə əhatə edən Allah Subhanahu wa Taala'dır. Hər bir şey ondan gizli qalmaz, heç bir şey ondan gizli qalmaz. Kimsə onunla çəkişməz, ona qarşı çıxmaz. Ona heç bir şeydə əngəl ola bilməz. Əksinə, hər şey onun əzəməti önündə boyun əyər, izzəti qarşısında isə zəlildir. Allah Taala həm sifətləri ilə ucadır, həmçinin də Allah Taala zatı ilə ucadır. Əhlüsünnə və cəmaat etiqad edir ki, Allah Taala zatı ilə ərsin üzərinə nə edib? İstiva edir. Yəni, ucalıq səma dedikdə, yəni Əhlüsünnə Allah Taalanın ucada olmasını qəsd edir. Və bir çox dəlillər var. Bu barədə geniş biz öz kanalımızda videolar qoymuşuq. Qısa olaraq bəzi dəlilləri qeyd eləyəcəm. Bunlar hamısı bidət və zəlalət firqələrinə qarşı yəni tutarlı dəlillərdir ki, hansı ki onlar bu dəlillərin qarşısında acizlə və cavab verə bilmirlər. Və onlardan birincisi deməli Allah Taalanın deməli İsa aleyhissalamı, canını aldıqdan sonra Allah Taala onu öz dərgahına qaldırmasıdır. Allah Taala İsa aleyhissalamı öz dərgahına qaldırması və bu da Allah Taala Quran-ı Kərimdə Ali İmran surəsində, həmçinin də Nisa surəsində rafa yerfa'u kəlməsi ilə işlədir. Hansı ki Allah Taala buyurur ki: "Ya İsa, həqiqətən də mən sənin ömrünü tamam edib öz dərgahıma qaldıracağam." Yəni bu dəlildir ki Allah Taala İsa aleyhissalamı ömrünü tamam edib Allah Taala öz dərgahına qaldıracaq. Və başqa bir ayətdə Allah Taala buyurur ki, xeyr, Allah onun öz dərgahına qaldırmışdır İsa aleyhissalamı. Bu Əhlüsünnənin dəlillərindəndir ki, hansı ki Allah Taala ucalıqda olması. Həmçinin dəlillərdən qardaşlarım, necə ki Allah Rəsulu sallallahu aleyhi ve sellem cariyə hədisində o cariyə dedikdə ki, əyin Allah, yəni Allah hardadır? Həmin o cariyə deyir ki, fis səmə, yəni səmə üzərində. Bunlar elə düşünürlər ki, bu ayət, bu hədisdə olan fi kəlməsi, yəni səmə onun Allah Taalanı əhatəyə almışdır. Yəni Əhlüsünnə deyəndə ki, səmada, yəni deməli səmə onu nə edib? Əhatəyə alıb Allah Taalanı. Yəni biz bu fikirlərdən hamısından uzaq. Yəni Allah Subhanahu Taala Əhlüsünnə deyəndə ki, Allah Rəsulu cariyədən soruşanda ki, fis səmə, yəni o ilə yüksəklik, ucalıq qəsd edirdi. Necə ki, Allah Taala Quran-ı Kərimdə də fi kəlməsi ilə işlətdikdə ayəti, orada fi alə, yəni üzərində mənasını daşıyır. Yəni fi, səmə, yəni dedikdə o cariyə, burada səmə üzərində deməkdir mənası. Necə ki, Allah Taala Quran-ı Kərimdə Taha surəsində və yaxud da deməli Taha surəsi 71-ci ayətində buyurur ki, yer üzündə dolaşın. Yəni fi kəlməsi ilə işlədir Allah Taala bu ayətdə. Yəni fi alimlər deyirlər ki, yer üzündə dolaşın, yəni yerin üzərində gəzin. Yəni içində deyil. Ona görə onlar da işte düşünürlər ki, fis səma dedikdə, yəni səmanın Allah Taalanı əhatə etməsi qəsd olunur. Bu da ki, nədir? Əhlüsünnə bu fikirlərdən uzaqdır və Əhlüsünnə deyir ki, fi dedikdə, yəni burada alə, yəni üzərində mənasındadır. Həmçinin dəlillərdəndir ki, qardaşlarım, Firavun, Musa aleyhissalam bilirsiniz ki, bütün peyğəmbərlərin etiqadı olub Allah Taalanın səma üzərində olması. Və necə ki, Firavun dəvət etdikdə Firavunu, Musa aleyhissalam, Firavun Hamana deyir ki, mənim üçün bir qəsrdir ki, səmanın, göylərin yollarına yetişeyim və Musanın Rəbbini görüm. Musanın Rəbbini görüm. Və bu dəlil kimi Əhlüsünnə bunu zikr edib bu ayətləri ki, Musa Rəbbinin səmada olduğuna etiqad edirdi. Və bütün peyğəmbərlərin etiqadı idi bu. Və Firavun da buna görə Hamana deyir ki, mənim üçün bir qəsr tikinən ki, göylərin səmasına, yollarına yetişeyim və Musanın Rəbbini görüm.
Həmçinin Allah Rasulü sallallahu aleyhi ve sellemin Miraç hədisi dəlildir buna. Ki Allah Taala səmadadır, yəni ucalıqda. Həmin hədisdə Buxar Müslimdə keçir. Allah Rasulunun 7 qat səmanı, hər qatda peyğəmbərlərlə rastlaşması, onlarla görüşməsi, o 7 qat səmanı keçəndən sonra artıq elə bir yerə gəlir çatır ki, Cəbrail əleyhissalam orada getmir. Cəbrail əleyhissalam artıq Allah Rasulunu tərk edir. Və Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, məndir 7 pərdə arxasından bir nur gördüm. Və Allah Taala orada ona nazil edir namazın son hissəsini, təşəhhüdü və s. Namazın 5 dəfə qılınması əmr olunur Allah Rasuluna. Yəni, bunlar hamısı dəlildir ki, Allah subhanahu taala səma üzərində, yəni ucalıqdadır və zaman və məkandan da münəzzəhdir. Həmçinin dəlillərdən qardaşlarım İmran ibn Hüseyn radiyallahu anh atasının Allah Rasulunun yanına gəlməsi və ondan bilirsiniz ki, İslamın əvvəlində İmran ibn Hüseyn atası müşrik idi və ona öz qövmü xayiş edir ki, biz Allah Rasulunun yanına geçsin və ona desin ki, bizim bütləri alçatmaqdan əl çəksin, bu işi eləməsin. O da deyir ki, mən deyərəm ona. Və deyir ki, atası danışa deyir, gəldim Allah Rasulunun yanına, mənə deyir, gözəl şəkildə qarşıladı və yanında otuzdurdu və mənə dedi ki, və o İmran ibn Hüseyn atası Allah Rasuluna deyir ki, bəs ya Rasulullah, eşitmişəm ki, ey Muhammed, sən bəs bizim bütləri alçaldırsan və mənim qövmüm də səni məni göndərir ki, yəni bu şeyləri əl çəkəsən, tərk edəsən. Və Allah Rasulu gözəl bir şəkildə ona sual verir. Cavab vermir onun sualına, ona cavab bir sual verir. Deyir ki, eydir Hüseyindir, sən deyir, neçə dənə ilaha ibadət edirsən? O da deyanır belə, deyir, biri səmada, baxın görünədir, biri səmada, yetisi isə yerdə olan ilaha deyir, ibadət edirəm, deyir. Və Allah Rasulu ona bir də sual verir, deyir ki, çətinlik anında, imtihan, sınaq, müsibət gələndə, deyir, kimədir yalvarız ən çox, deyir, səmada olana. Deyir, səmada olana. Deyir, onda bəs niyə görə sən deyir, çətinlikdə, imtihanda, sınaqlar gələndə həmişə göydəkinə yalvarsan, amma ayrı vaxtı deyir, o yerdə olanlara deyir, Allaha deyir, göydə olana deyir, şərik qoşursan. Və İmran ibn Hüseyn atasına bu təsir edir. Və düşünür ki, subhanallah, doğrudan necə ola bilər ki, mən çətinlik anında ona yönəlirəm, amma başqa vaxtı yerdəkilərə nə edirəm? Şərik qoşuram Allaha. Necə ki, Allah Taala xəbər verir Quran-ı Kərimdə ki, onlar gəmi ilə dənizə çıxanda o dənizin təlatumu onları qorxuya salır və onlar sağ salama Allaha yalvarırlar. Sağ salama çıxan kimi quruya gəlib Allaha şəriklər qoşurlar. Bu da eyni şeydir. Ondan sonra İmran ibn Hüseynin atası nədir? İslamı qəbul edir. Və həmçində dəlillərdən biri də odur ki, Allah Rasulü sallallahu aleyhi ve sellem deməli bu qənimətdən malları bölürdü. Və qənimətdən malları böldüyü zaman xavaricilərdən biri bilirsiniz ki, Allah Rasulunun əməlindən idi ki, o yeni İslama gələnləri daha çox verirdi qənimətdən pay. Ki, onları İslama daha sevdirsin daha çox. Və orada xavaricilərdən biri etiraz edir Allah Rasuluna ki, bəs sən ədalətsiz bir bölgə aparırsan. Təsəvvür edin, Allah Rasuluna deyir ki, sən ədalətsiz bölgə aparırsan. Və Allah Rasulu sallallahu aleyhi ve sellem deyir ki, siz mənə deyir, etibar etmirsiniz. Etmirsiniz deyir. Mən deyir, səmada olanın deyir, əminiyəm. Etibar etdiyi bir insanam yer üzündə. Və səhər axşam deyir mənə səmalardan deyir, xəbərlər gəlir. Bu hamısı dəlillərdir ki, Allah subhanahu taala zatı ilə ərşin üzərindədir. Və ora məkan, zaman deyilən bir şey yoxdur. Allah subhanahu taala ucadır. Allah taala elmi ilə, eşitməsi ilə, görməsi ilə bütün məxluqatın hər bir əməlinə, hər bir şeydən xəbərdardır. Bu, əhl-i sünnətin eytiqadıdır, qardaşlarım. Allah dua edirəm ki, Allah subhanahu taala bizi eşidib faydalanan qullarına etsin. Bizi fitnədən və əhlindən qorusun. Dua edirəm ki, Allah Taala bizi dünyada da və axirətdə də möhkəm bir kəlmə olan La ilahe illallah kəlməsi sabit qədəm etsin. Allah razı olsun. Subhanakallahumma. Bihamdik. Əşhədə ən lə ilahə illə əntə əstəğfiruka və ətubu ilayk.